daha 18 ailə, 59 nəfər doğma yurtlarına qayıdır. Respublikanın müxtəlif ərazilərindəki yataqxana, sanatoriya, keçmiş pionir düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət növbəti köç karvanı Bakının Qaradağ rayonundan Laçın şəhərinə yola salınıb. Prezident İlham Əliyevin rəhbərliyi ilə Rəşadətdə Azərbaycan ordusunun vətən müharibəsinə qazandığı zəfər nəticəsində məcburi köçkünlərin 30 ildən sonra könüllü, təhlükəsiz və ləyaqətlə doğma yurtlarına qayıtmasına imkan yaranıb. Doğma torpaqlarına qayıdan Laçınlılar sevincini bizimlə bölüşdü. Anam, atam, nənəm hamımız gəlmişdi, ancaq tək gedir. Bir də müharibə olmaz. Rəşad Laçında bütün Azərbaycan bizimdir. Allah hər yerimizi var eləsin. Bütün Azərbaycan xalqını Allah qorusun. Azərbaycanın prezidentini Allah dəyməsin. Mehriban xanım Allah dəyməsin. Onların rəhbərliyi sayəsində biz bu günü gördük. Allah bu sevinçli günü bütün məcburi köçkünlərə qismət eləsin. Bütün hamı öz yurduna, elinə, obasına qayıtsın. Şəhid analarının, atalarının əlindən öpürəm. Bütün Laçın xalqına yox, bütün Qaşqın ordusuna arz edirəm ki, onlar da mən sevinə sevinci yaşayıb vətənlərinə dönsünlər. Öz əməkləri ilə, zəhmətləri ilə, öz torpaqlarında, öz elində, obasında alnı açıq gəlsinlər. İlk gedəndə yəqin ki, gələr məktəblə tanış olaram. Çünki məktəb çox maraqlı gəlir mənə. Yəni, onlar da həyəcan keçirdirlər. Mən də bu dəqiqə həyəcanlıyam. Çünki Laçın haqqında danışmaq biraz qəribə gəlir insana, mənə qəribə gəlir. Amma maraqlı bir yer olacağım, əminliklə deyə bilərəm. Xatırladaq ki, indiyədək Laçın şəhərində 570 ailə, yəni 2090 nəfər daimi məskunlaşıb.